Mən Nayman Məmmədzarovam, Qərbi Kaspi Universitetinin Dizayn Fakültəsinin tələbəsiyəm. Erasmus Plus proqramı üzrə imtihan verərək mən İspaniyaya qəbul olmuşam və artıq bir aydan çoxdur ki, mən İspaniyadayam və təhsilimi burada davam etdirirəm. Hər şey qaydasındadır. Universitetdə dərslərin çoxunun ispan dilində keçirilməsinə baxmayaraq, bizə ingilis dilində materiallar verirlər və bizdə bir çətinlik yaranmır. Əgər bir çətinliyimiz yarandıqda biz müəllimlərə müraciət edirik və onlar bizə köməklik göstərirlər, hər şey başa salırlar. Həmçinin də bizdən oxuyan digər ispan tələbələri də bizə çox köməklik göstərir. Əgər dərsdən kənar bir problemimiz yarandıqda biz Erasmus şöbəsinə müraciət edirik və onlar bizə köməklik göstərir. Problemimizi həll etməkdə bizə kömək edirlər. Ümumiyyətlə, İspaniyada insanlar çox mülayimdilər, çox kömək sevərdilər. Yəni, hər hansı bir problemimiz yarandıqda yəni, həmən bizə köməklik göstərirlər. Ona görə burada oxumaq və yaşamaq ümumiyyətlə bizə çətin gəlmir.